Nizə salamlayıram. Hoş gördük dəyərli 10-cu siniflər. Deməli, bu gün e, bildiyiniz kimi 15 yanvar e, Güvənli Əşiyatın keçirdiyi blok imtahanının 10-cu siniflər üçün olan blok imtahanı riyazi sualların izahlarını verəcəm. Hər birinizi uğurlar arzulayıram, əziz 10-cu siniflər, inşallah gələn il e, sizin gözəl nəticələrinizi görəcəyik inşallah. E, videonu izləyənlər abunə olmağı unutmayaq. Əziz Ondesin fər. Deməli, suallar belədir. a nəsə qiymətində ax + 10 = deməli neçədir o? -10. Xətti tənliyin həlli yoxdur. Tənliyin həlli yoxdur a nəsə qiymətində. O zaman mən yazaram ki, deməli ax e, = Mənfi -10 10-u e, keçirdim sağa çıxılsın 10. Əldə etdim -20. x də bərabərdir mənfi -20 bölünsün a. Deməli hansı qiymətində həlli yoxdur? Təbii ki, 0 qiymətində. Cavab oldu 0. Məxrəc 0 ola bilməz. Düzgün əmbucaqlının bir təpəsindən çıxan iki ən kiçik diaqonalı bir-birinə perpendikulyar olarsa, e-ni tapın. Demə düzgün imzağın bir təpəsindən çıxan iki ən kiçik diaqonalı bir-birinə perpendikulyardirsə əyini tapın. Biz bunun indi neçə bucaqlı olduğunu bilmirik, çox amalı sualdır. Deməli belə edək. Çəkirəm mən bunu bu formada. Formada çəkirəm. Tam çəkməyəcəm əşqiqdə, çünki bunun neçə bucaqlı olduğunu bilmirik də biz artıq. Belə bir çəkdim, qoydum, bu formada qalsın. Bir təpəsindən çıxan iki ən kiçik diaqonalı. Bax, bir təpəsindən çıxan iki ən kiçik diaqonal hansıdır? Biri budur, biri də budur. Bax, bunları çəkdim. Bunlar deyir bir-birinə perpendikulyardır. Onda düzgün m üçbucaqdırsa, bu adırsa, bu da adır elə deyilmi? Onda oturacağa bitiş bucaqlar da bir-birinə bərabər olmalıdır. Onda bura da alfadır. Bura da alfadır. Bir-birinə bərabər. Onda e, diqqətlə fikir verin, diqqətlə fikir verin. E, və bura da alfadsa, bura da alfadır. Bunları bildik artıq. İndi bu bir dənə daxili bucağa fikir verin. Bu daxili bucaq nədir? 90 + 2 alfa. Onda bura da 90 + 2 alfadır. Bax bura da 90 + 2 alfa. Oldu bu formada 90 + 2 alfa. Bu üçbucağın daxili bucaqları cəminə fikir verin. Necə yazacağam indi? 90 + 2 alfa. Sügə bu da 2 alfa bərabərdir 180. Burdan 4 alfa bərabərdir. 180 - 90 elədi 90. Onda 2-yə də bölürəm. 2 alfa bərabərdir 45. Çünki bu bizdə bu 2 alfa var da artıq. 2 alfa-nın yerinə 45 yazsam 90 + 45 eləyəcək nəcisə 135 dərəcə. Yəni Bir daxili bucaq 135 dərəcədirsə, bəs bir xarici bucaq neçə dərəcədir? Onu 180-dan çıxıram, mən neçə dərəcədir? 45 dərəcə. Və bildiyimiz kimi bir xarici bucağın düsturu var. 360 bölünsün n bərabərdir 45-ə. Burdan da 45 n bərabərdir 360. n də bərabərdir elə neçə? 8. Deməli neçə bucaqlı imiş? 8 bucaqlı imiş. Maraqlı bir sualdır. 30% artırıldıqda 104, 104 ədədi tapın. Əlbəttə e, ki 80-dir. 80-in 30% 24 eləyir. Cəmliyəndə də 104 edəcək. Dəngliklər sisteminin həlli yoxdur. Dəngliklər sisteminin həlli yoxdur. Deməli necə yazmalıyam? Yazmalıyam ki 4-ün 6-ya nisbəti bərabərdir 6-nın 9-a nisbəti bərabər deyil. k-2-nin k+2-yə nisbəti. İndi burdan hesablasam E çarpaq vururam 6k + 12 = deyil 9k - 18. 6k-dan 9k çıxanda -3k bərabər deyil 18 -30. k-da bərabər deyil 10. Yəni burdan cavabımızı aldıq, neçə? 10. Bu da oldu. Bu da oldu A variantı. 5-ci suala baxıram k-nın hansı qiymətində kvadrat tənliyin köklərindən biri 3-ə bərabərdir? Kvadrat tənliyin köklərindən biri 3-ə bir bərabər. Nə deməlik? Aparıb yerinə qoymalıyıq. 3 kvadratdır 9k - 24 + 6 = 0. 9k - 18 = 0. k da buradan alındı neçə? 2. 6-cı sual. ABCD-dir paraleoqram. DY EC-yə bərabərdir. DY EC-yə bərabərdir. Deməli D y EC bərabər. Bunlar bir-birinə bərabərdir. Onda bu alfadsa, bu da alfa dəturacağını içib cavla bərabər. AD y 40-dır. A D y bura 40-dır. Onda bura 40-dursa, bunun çarpaz bucağı bura da 40-dır. Onda bunlar 40 40-dırsa, bizdən ABC-ni soruşur. ABC. Yəni bizdən bu bucağı soruşur. Onda 180-dan çıxacam 40-ı 140 böləcəm 70. Burada nədir? 70dir. Onda 70+40 nə elədi? 110. Deməli burada 110 imiş. Düz xətt üzərində qeyd olunmuş n nöqtənin əmələ gətirdiyi şualların sayı 12 olarsa n-i tap. Deməli 2n düsturu ilə tapılır bildiyiniz kimi. 2-ni də 6-ya vuran da 12 edir. Cavab d. Deməli belə bir maraqlı bir sual bu x+ cəmini soruşur. Mənə baxın bu necə yazacağam? bir cəhaniya. Deməli, balaca yer məhdudiyyəti var, bu tərəfdən yazacağam bunu. Eee, belə bir maraqlı sualdır. Deməli, x kvadratı, x kvadratı + 1/x kvadratı = x + 1/x + 4. Məndən nə soruşur? x + 1/x-i tapın deyir onda e, bunu mən necə yazaram? Bu kvadratı yazıram, kvadratı yazıram. Mütərizə xarici kvadrat çıxılsın birinci ilə ikincinin hasil. Yəni bu düsturla da a kvadrat + b kvadrat necə yazıram? a + b-nin mütərizə xarici kvadratı - 2ab düsturu ilə yazıram. Bu da minus -2, minus -2 e, hasilidir bunların. Bərabərdir x + 1 bölünsün x + 4. Harda x + 1 bölünsün x var, yerinə 1 k deyirəm nə olacaq k kvadratı - 2 = k + 4. Burdan nə yaranır? k kvadratı - k - 6 = 0. D = e, kökləri baxan kimi görünür də. k birimiz deməli mənfi, müsbət 3'dür. k ikimiz də -2'dir. Cəmi 1, hasili -6 olmalıdır. Müsbət soruşur, hansı deməli hansı qiymətində? 3 qiymətində. Cavabımız oldu 3. Növbəti 9-cu suala baxıram. 9-cu sualda görə bizə nə deyir? 9 bucağının daxili bucaqlarının cəmi bildiyiniz kimi 180 vurulsa onun n-2 düsturu ilə tapılır. 9-dan 2 çıxanda 7 idi. Deməli bunu vurmalıyam 7-yə. 0 6 1260 -mış. cavab doğrudur, ye, y bəndidir. ABCD paralelqramında AD bucaqlarının təm bölənləri E nöqtəsi üzərində kəsişirlər. Deməli bir də de, bunu çəkəcəm. ABC-də paralelogramdır. Belə bir paralelogramdır. A, B, C, D ABT bucaqlarının təm bölənləri E nöqtəsi üzərində kəsişirlər. Onda bura alfadır, bura da alfadır. Bura betdadır, bura da betdadır. Və bura da 90 dərəcədir. Çünki 2 alfa + 2 betadan 2 alfa + 2 beta 180 dərəcə olur. Alfa + beta da burdan 90 qaldığı üçün BC tərəfi üzərində E nöqtəsi e y-də kəsdir. Bura y idi. B-yi 12-dir. Bura 12-dir. E, P a b c-ni soruşur deyəsən. Bir dənə baxım. Bəli a b c-ni soruşur. Onda bura alfadsa, bu çarpaz bucaq da alfadır, bildiyimiz kimi. Oldu alfa. E, o zaman bura 12-dsə, bura da 12-dir. Bunu bildik. Sonra sonra bura betd addsa, bura da betdadır. Çünki çarpa aç bucaqlardı. EC də ED-yə bərabər olmalıdır. Bura da 12 idi, onda bura da 12 idi bildiyimiz kimi. Onda bura 24'dür. Perimetr deyir 48 üstə gəl, 24. Bu da elədir 72. Cavabımız oldu 72. Sonra 11-ci suala baxıram. Üçbucağın daxili bucaqlarından biri. Demə üçbucaqdır, bir dənə üçbucaq. Üçbucağın daxili bucaqlarından biri digər ikisinin ədədi ortasına bərabərdir. Daha ki bu daxili bucaqlarından biri alfa, e, digər ikisinin ədədi ortasına bərabərdir. Digər ikisinin ədədi ortası. Demə, digər ikisi də olsun biri beta, biri də olsun gamma. Və bir də deyir ki, ən kiçik bucağı da 36 dərəcədir. Gəlin bunu 36 deyək elə. Vaxtında 36 deyək. Və bilirik ki, alfa + beta + 36 180 olmalıdı. Onda alfa + beta də eləcək 144 dərəcə. Üçbucağın ən kiçik də deməli, bir də şərtində verib ki, biri digər ikisinin ədədi ortasına bərabərdir. Biri digər ikisinin ədədi ortasına bərabərdir. O zaman mən bunu necə yazaram? E, yazaram ki, beta bərabərdir ə digər ikisinin ədədi ortası alfa + 36 bölünsün 2. 2b da bərabərdir alfa + 36-ya. İndi indi, eee burdan nə eləmək olar? Burdan nə eləmək olar? Gətirib yerinə yazaram artıq bunu. Burdan alfa nəyə bərabər? 2b da - 36 bərabərdir alfaya gətirib yerinə yazıram. 2b da - 36 - b da bərabərdir ə deməli plus olacaq da artıq bu plus olacaq burda ha. Ya da bunu sistem tənliklə yazaq və gətirib yerinə qoyuram. Ə, yazıram ki, yazıram ki 2 beta - alfa da bərabərdir 36 dərəcəyə. Tərəf-tərəfə toplasam 3 beta = 180, beta = də 60 dərəcə. 60 bu da 36 elədi neçə? 96 cəmi 96. Bura da nə qaldı? 84. Ən böyük daxili bucağını soruşur bizdən. 12-ci suala baxıram. 12-ci sualda deyir ki: "Dəyərlərin kökləri belə olan kvadrat tənliyi qurun." Bilirik ki, köklər cəmi e, köklər cəmi x + ikinci ədəm əmsalına bərabərdir. Yazıram. x1 + x2 = neçiyə? 3-ə x1 vur x2 bərabərdir 0-a. x kvadratı - 3x = 0 tənliyi qurduq. Növbəti suala baxıram. Deməli, a bir ədlinin kubu, b isə kvadratı şəklində göstərilə bilən burda bir dənə bu hissə düşmür. Buralar xəttirlənibdir, əziz şagirdlər, bax bura xəttirlənibdir. a dolub b dolmayan deyək də. De ərkəyə a bir əddinin kubu b isə kvadrat şəkində göstərilə bilən bir əddlər çoxluğudur. Aşağıdakı bir əddlərdən necəsi rənglənmiş hissəyə a aiddir? Deməli bu birincisi, bu birincisi x üstü 6 y üstü 6-dır. Bizə deyir burada a bir ədlinin kubu olsun, b isə kvadrat şəkində göstərilsin. Birincisi x üstü 6 y üstü 6-dır və bu 6-dır qadət. Bu həm kvadrat şəklində göstərilə bilər, həm də kub şəklində göstərilə bilər. Amma bizə deyir yalnız a da olub b də olmayan lazımdır. Onda bu 1 bir getdi, bu birini götürmürük. İkincisinə baxıram. İkincisi x üs 4 y üs 6-dır. A bir ədədinin kubu şəklində göstərilə bilmir artıq. Bu da getdi. Üçüncüsü x üs 6 y üs 9. Bə, bəli, baxın bu x üs 6 y üs 9 yalnız bir ədədinin kubu şəklində göstərilə bilər. Bu biri budur. Daha bilirsiz x kvadratı y kubu bu da deyil. E, X kubu y üstü 6. Baxın bu da yarılır çünki həm yalnız kubu şəklində göstərilə bilər. Çünki yalnız aya aid olanları götürməliyik. Bir də axırıncına fikir verin. X üstü 9dur bu və y üstü də 6dır. Yalnız kubu kimi göstərilə bilər. Neçəsi oldu? 3. 14. Aşağıdakılardan hansının bir sadə böləni var? Bunlardan hansının bir sadə böləni var? Ədədlərə baxırıq. Ədədlərə baxırıq 128 330 332. Baxan kimi görsənər ki bu 128 ədədidir. Çünki bu 2 üstü neçədir? 7dir. Neçə sadə böləni var? Yalnız bir sadə böləni var. Cavabımız oldu A variantı. Bərabəryanlı üçbucaq veriblər bizə. Bərabəryanlı üçbucağın deyir ki yan tərəfinə parallel olan orta xəttdə oturacağının cəmi 18 olarsa, bu bərabəryanlı üçbucaqdır. Yan tərəfinə parallel orta xətt dilə Yan tərəfinə paralel orta xəttli ilə oturacağının ə, cəmi 17-dir. Oturacağana paralel orta xəttli ilə yan tərəfinin cəmi isə 16 olarsa, yan tərəfini tapın. Əla. Deməli, yan tərəfinə paralel olan orta xətt bura x-dirsa, onda bura 2x-dir. Bura da olsun a oturacağı. Aha, bunu da çəkdik, bunu da çəkək. Deməli bura da olacaq nə? 2a. İdadərsə, a-nın yarısı. Gəlin buna bir k deyək, buna bir a deyək. İndi oturacağının parallel olan orta xətti ilə yan tərəfinin cəmi 16-dır. Yəni deməli x ilə 2a-nın cəmi çünki oturacağanın cəmi deyir 17-dir. Oturacağana parallel orta xətt ilə, yəni a ilə yan tərəfinin cəmi 2x-in cəmi də ə e, verilibdi 16. Belə bir maraqlı sualdır. Yan tərəfini soruşur. Yan tərəf deməli bizdə a e, x-dir. Ona görə a-nı e, burdan itirək 2-yə vurdum. Elədi 2a + 4x = 32. Tərəf-tərəfə çıxıram. a ar getdi. 3x = 15. x də bərabərdir 5. 5-i də 2-yə vurdum 10. Yan tərəf oldu 10. Maraqlı sualdır. İti bucaqlarından, tip bucaqlarının cəmi 70 olan rombun kör bucağını tapın. Deməli, iti bucaqlarının cəmi 170 olmalıdır. Iti bucaqlarının cəmi 70. Onda bura 35-dir, burada 35-dir. Rombun kör bucağını soruşur. Bura deyir yar neçə? 145 dərəcə. Cavabımız oldu 145. 17-ci suala baxıram. Deməli, 17-ci sual ifadəsini deyir sadələşdirin. Sadələşdirək ə e, ifadəsini sadələşdirmək mənbunu nəyinmək lazımdır kök işarəsi daxilindən çıxartmaq. Kök işarəsi daxilindən çıxartmaq lazımdır. Mən bunu 2-yə e, məxrəcində 1 var. Deməli bunu 2-yə vurub 2-yə bölürəm. 12 + 2√11 yaransın. Çünki bu 1-ci və 2-ciyin 2 mislini e, burada yaradağız şagirdlər. İndi bunu yazıram bu formada kəsri ayırıram. √2 Yuxarıda da nədir? 12 + 2√11. İndi baxın mən bunu necə yazacağam? E, buna bir dənə fikir verin. 12 + 2√11-ə. Bilirik ki, bu 2 ədəd 11-lə 1-in hasilidir. Bu da 11-lə 1-in cəmidir. O zaman nə isə çıxır? Kök √11 + kök, √1 kimi bu formada çıxdı. Bölünsün bir dənə var, kök √2 var. Birə bir cavab yoxdur. İraciqdan azad edirəm. Kökə vurduğum zaman 2. Bu yəni demək kök 22 + kök 2. Yəni cavabımız oldu B variantı. Növbəti 18-ci suala baxıram. Oturacaqları belə olan trapesiyanın orta xəttidir. Toplayıb yarıya bölürük, bildiyimiz kimi 15-dir. X-in hansı qiymətində nöqtələri ədəd oxunda koordinat başlanğıcından eyni məsafədə yerləşər? Deməli Koordinat başlanıcından məsafələri eyni olsun deyir. E, koordinat başlanğıcı, baxın bu ədəd oxudur. Burada 0 koordinat başlanığı. Bu B nöqtəsidir, 15-dir. Bu məsafəsi nə qədərdir? Bura 15-dir. İndi bu da 24, 24 - 3x-dır. Bu da A-dır. E, burada 24 - 3x-dır. İndi deyir ki, koordinat başlanğıcından məsafələri eyni olsun. Onda bura da 15 olsun deyir də. Bura da 15 olmaq üçün a mütləqən olmalıdır -15. Yəni 24 - 3x = -15, -3x = -39, x, x = 13-ə. Yəni cavabımız oldu 13. 20-ci sual. Tənliklər sistemindən x-i tapın. Onda 4-ə vururam. 4x, 4y = 160. 2x + 4y = 110. Tərəf-tərəfə çıxıram. 2x = e, Deməli 50 50x = 25. Cavabımız oldu 25 D variantı. 21-ci suala baxıram. MB-ci sual. Deməli AB-nin alt çoxluğudur. NA bölünsün MB 25-ə nisbətindədir. MB-də olub adı olmayan 12 dənədir. NA-nı tapın. Deməli bu yazarıq belə Eyler Venn diaqramı ilə göstərəcəm. Deməli bu Eyler Venn diaqramında bu A-dır, bu B-dir. Deyir ki, NA NA 2-nin 5-ə nisbətindədir. Onda NA = 2x, MB = 5x-dır. Eə N bəda olub, ada olmayan 12 dənədir. Bura 12 dənədir. Deməli B ümumi də 5x-dır. Ə, bizdən nə soruşur? n-nı soruşur. bizdən n-nı soruşur. Hə, üzr istəyirəm burda şərt verib baxır. N A B-nin alt çoxluğudur. Mən kəsişdirmişəm. Diqqətsizlik. Deməli, çünki A B-nin alt çoxluğudursa, deməli e, bu B-dir. Onda bu alt çoxluğudsa, konsentrik çəvrələrdir. Yəni çeyrləşdi. Bu olacaq A. İndi N A N A eee Burada yazmıyor. Siz, siz, burada yazın. A demeli 2 kız 5 x Bunu yazmışdıq da. na beraberdir. 2K MB beraberdir. 5 x İndi bura 2 kızdırsa eğer. Bu 2 kızdırsa. Bu ümumi 5 kız olmaq için bura ne kaldı? 3 x kaldı. Ümumi 5 kız olmalıdır. B'de olup adı olmayan da biz 3 kız tapdıq. Verilib şərtdə 12. X da buradan ne elədi? 4. E na'nı soruşur. Bu deyiləcək neçə? 4-i 2 vururam. 8. 8. Yenə yəni, də belə variantdır. Növbəti ABC vətərlər kəsişir. Deməli AB və CD vətərləri kəsişir. Çəkək. E, bura A-dır, bura B-dir, bura C-dir, bura da D-dir. Deyir ki, e, burada O nöqtəsidir. AO 2 dənə OB-dir. AO 2 dənə OB-dir. AO = 2 dənə OB. Onda OB x-dirsə, AO olacaq 2 dənə x. CO e, orada nə yazılıb? vurulsun OD-də 72-dir. CO vurulsun OD-də də bərabərdir 72-yə. Kəsişən kibətən xassəsinə görə 2x * x = 72-yə. 2x kvadrati bərabərdir 72. x də bərabər burdan 6-ya. Məndən soruşur A onu. A o da onun 2 mislidir. 12. Cavabımız oldu deyir. 23-cü sual. Düzgün əmbucağının daxili, üç daxili bucağının cəmi xarici bucaqların xarici bucaqların cəminə bərabərdir. E-ni tapın. Deməli üç daxili bucağının cəmi e, olsun beta, bu da beta, bu da beta. Cəmi xarici bucaqların cəmi də 360-dır. Onda buradan beta elədi 120. 120 beta 120d isə, beta 120d isə. Bir daxili bucaqdır, bir xarici bucağı tapmaq üçün 360-ı bölməliyik nəyə? Daha doğrusu bir daxili bir, bir daxili bucaq 120 isə, bir xarici bucaq 60 dərəcədir. 360-ı bölürük 60-a. Bu da elədi neçə? 6. Düzgün 6 bucaqlı imiş. Sonra n-i tapdıq 6. Nəbətə 24-cü suala baxıram. 14-cü sualda 65-in kvadratı çıx 35-in kvadratı. 65-35 yazsam bura el yar 30. Cəmləsəm də eliyəcək. v e, a-b a-b 100. Aşağı 30 vurulsa 50-dir. Üstə gəl 10 vur 30. Müxtəsər vurma 55-45. 10 toplasam eliyəcək neçə 100. Onda burada da üstəgəl var, ortada üstəgəldir onda bunla bu getdi bunla bu getdi qaldı burda 2.3 bunla bu getdi bunla da bu getdi qaldı 10.3 yəni cavabımız oldu 2.3 Deməli növbəti 25-ci suala baxıram. Deyir ki 15-in fəsadı a ədədini bu ədədlərə böldükdə natural ədədlər alınır. Natural ədədlər alınırsa e, məndə nəsu olur baxaq orda ə e, ən kiçik natural qiymətini tapın. Deməli a-nı böləndə 1 tam 2/1-ə, bu da 2/3-dür. Bu da nə eləyir? 3də 2a və a-nı 1 tam 3/1, 3/4-ə böləndə 4də 3a. Natural ədədlər alınır. Deməli bu naturaldır. a-nın ən kiçik natural qiymətini tapın. Yeganə ədəd, deməli ən kiçik natural ədəd, deməli 3-ə və 4-ə bölmək lazımdır bunu. Bu A 3-nə 4-ə bölünməlidir. Yəni bu 2A 3A. Onda A ən kiçik nə eləyir? Onların ƏKOB-u 12. 26 ifadəsinin qiymətini tapın. Kökin, kök 2in kök 8-ə burda 16/4 çıxır + 6 çıxır - 1 də 364-dən də 8 çıxır. Cavabımız elədi buradan 2. 27-ci sual. İti bucaqlar İti bucaqları biri düzbucaqlı üçbucağın periyoduna çəkilmiş median üçün uyğunluğunu müəyyən edin. Deməli bir dənə üçbucaq çəkirəm. Düzbucaqlı üçbucaq. Deməli bu düzbucaqlı üçbucağın iti bucaqları 1:5 nisbətindədir. 1x-dir, biri, biri də 5x-dir bərabərdir 90. 6x = 90-a x də bərabər burdan 15. 1.15 ise 1.75 derece. 1. Ee, medyan ile küçük katet arasındaki bıçak. Medyan Hipoten uzun çekilmiş medyan. hipotenuzuna uzun çekilmiş medyan ile küçük katet arasındaki bucaq. Yani bu küçük katet burada da küçük qarşısındakı. karşısındaki e, medyan ile küçük bıçak e, katet arasındaki bıçak. Bizden birinci bu bucağı soruşuyor. Onda bura a-dır, bura da a-dır. Median təpədən e, düzbucaq təpəsindən çəkilmiş median ipotenuzun yarısına bərabərdir. Onda oturacağının iki tərəfləri də bərabər olmalıdır. 75. Demə median ilə bir də nə? İndi bir dəyən burada bir şey var. Bir dənə yoxlayaq görə bura 15 olmalı idi, yoxsa ora da ki bura 150, bura 30 elədi. Bura eləyəcək 150. Onda bura 150-dirsə, bura 150-dirsə Ə, e, bura da neçə idi? 15 bə, ödədi. Deməli 1 oldu nə? E. Sonra median ilə böyük katet arasında bucaq. Median ilə böyük katet arasındakı bucaq. Yəni bu bucağı soruşur da 15 dərəcə elədi də bu da. 2-də oldu A bəndi. Median ilə hipotenuz arasında bucaq. Median ilə hipotenuz arasındakı bucaq. Bu da 30 dərəcə eləmişdi də. E, bu da oldu B variantı. 27. Davam edirik situasiya sualları ilə. 28. Aha, belə bir, -bir situasiyiv sualla. Gəlib çatdıq situasiya suallarına əziz şagiltər, deməli baxıram, situasiya suallarını burdan yazacağam. Aha, dairəvi diaqramdır. Dairəvi diaqramı da çəkmirəm. 28-ci sualla davam edəcək. E, tanış olaq, deməli riyaziyyat, tarix, aha sərmişdir tarix kitablarının sayı azdır. Tədid azdır. Fazil sutkanın 15%-ni də fənlər üzrə tapşırıqların həllinə sərf edir. Mən bir sutka 24 saatdır. Bunun 15%-ni Fazil buna sərf edirsə, bunu da hesablasaq 3.6 edir. İndi digər Fazil humanitar fənlər üzrə tapşırıqların həllinə, dəqiq fənlər üzrə tapşırıqların həllindən 40% daha çox vaxt sərf edir. Burda dəqiq fən bildiyiniz kimi bir dənə riyaziyyatdır. Riyaziyyat fənnli Riyaziyyat fənnində bir x e, vaxt sərf edirsə, humanitar fənlərin həllindən, deməli, dəqiq fənlərin tapşığın həllindən aha, bu tərəf. Ha, humanitarın e, deməli həllinə, dəqiq fənlərin həllindən Bu qədər vaxt çox. X-dan da 40% çox 1.4x-dır. Bildiyiniz kimi, ümumi də nə qədər vaxt sərf eləyir? 3.6 2.4x bərabərdir 3.6. x-ə bərabərdir 36/24 12 ixtisar. 3, demə 12 ixtisar 2, yəni 2/3 1.5 vaxt sərf edir dəqiqə ilə soruşur. Bu saatdan dəqiqəyə də artıq keçə bilərsiz. Öz yerində nə isə bu getdi. Yəni 2.3-ü vurub 60-a elədi neçə? E, 90 dəqiqə. 90 dəqiqə vaxta bulara sərf eləyir. E, Bizanslılar deyirdi, o dəqiq pənlər 90 dəqiqə vaxt sərf eləyir. 40% çox da çoxdur ondan. Növbəti kitab rəfindəki kitabların ümumi sayını tapın. Bu ümumi say necə tapmaq olar? 29-cu sual deyir ki, burada şərtində deyir ki, Azərbaycan dili kitablarının sayı, Azərbaycan dili kitablarının sayı nə qədərdir? 360 dərəcə deyək də de, bunun 80 xı 360-ın 80-i tarix kitablarının sayından, tarix kitabları da tarıx kitablarında 360-da e, deməli tarix 60 dərəcə e, sindən e, deməli 6 ədəd çoxdur. 6 ədəd çox bu formada. Onda bunu hesablasam, bunu hesablasam. İxtisar gedir, ixtisar gedir. 36-da 2 qəs bərabərdir 6. x də bərabərdir 6 * 36 bölünsün 2. Oldu bu formada. Bunu da hesablasam 2 + 3 = 5 100 deməli 8. Mənim 108 ədəd kitab var. <coughs> 8 ədəd kitab var. Ümumi kitab sayımızı da soruşurdu. Deməli elədik de 108 ədəd kitab. 30-cu suala baxıram. 30-cu sualda da <coughs> kitab rəfində riyaziyyat kitablarının sayı Əgər kitabları 12 sayda artırlarsa, riyaziyyat kitabları bütün kitabların neçə faizini təşkil edər? İndi kitab rəfin deyir riyaziyyat kitabları 10. İndi kitab rəfin deyir riyaziyyat kitablarını tapaq. Deməli bu 108, 360 dərəcədir. Ümumi riyaziyyat da orada 140-dır. Deməli, bəs 140 dərəcə neçə kitabdır? Burdan x-i tapıram. Buradan x hesablaya bilərsiz 42 eləyəcək. İndi 12 sayda artırılarsa, artırdım oldu 54. Deyir bu 54 e, riyaziyyat kitablarının da oldu 54. Bütün kitabların, bütün kitablarda nə qədərdi 108. Neçə faizini təşkil edər? Təbii ki 50 faizini təşkil edər. Bu da ixtisar getdi. 50 faizini təşkil edir. Və sağ olun əz şagirdlər. Bütün sualların izahlarını verdim. Bütün ümumiyyətlə 10-cu sinifin suallarının izahlarına baxdıq. Hər birinizə uğurlar arzulayıram əz şagirdlər. Sağ olun.